Bakı Şəhər üzrə Təhsil İdarəsi 2016-2017-ci tədris il üzrə fəaliyyətini təhsili dəyərə çevirək adı altında həyata keçirib. Keyfiyyətli tədris şagirdlərin təhsilə marağının artırılması, onların bilik səviyyəsinin yüksəldilməsi, istedadlı şagirdlərin aşkara çıxarılması, təhsil sahəsindəki islahatların uğurla reallaşması və müvafiq dəyərləri təbliğ etmək məqsədi ilə tədris il ərzində çoxsaylı layihələr, müsabiqələr həyata keçirilib, təlimlər, tədbirlər və görüşlər təşkil olunub. Təhsilin idarə edilməsi, təhsil ocaqlarının maddi-texniki bazasının gücləndirilməsi və təhsil müəssisələrinin fəaliyyətinin müasir tələblər səviyyəsinə yüksəldilməsi istiqamətində səmərəli işlər görülüb. Bakı Şəhər üzrə Təhsil İdarəsinin tabeliyində 317 məktəb fəaliyyət göstərir. Ötən tədris ilində ümumtəhsil məktəblərində 392.869 şagirdin təlim-tərbiyəsi ilə 28.165 müəllim məşğul olub. Ümumtəhsil məktəblərini 9-cu sinif üzrə 27.708, 11-ci sinif üzrə 19.525, 12-ci sinif üzrə 599 nəfər bitirib. Məzunlara yeni nümunəli attestatlar verilib. Təhsildə xüsusi nailiyyətləri ilə seçilən 544 nəfər 9-cu sinif və 801 nəfər 11-ci sinif məzununa fərqlənmə attestatı verilib. 11-ci sinifi başa vuran 26 məzuna qızıl, 3 məzuna gümüş medal və xüsusi nümunəli attestatlar verilib. 2017-2018-ci tədris ili üçün ali məktəblərə qəbul imtahanlarının nəticələrində müsbət dinamika müşahidə olunub. 5 nəfər məzun maksimum nəticə göstərərək 700 bal toplayıb. 6 və 7-ci sinif şagirdləri arasında fizika, kimya, biologiya, riyaziyyat və informatika fənləri üzrə keçirilən fən müsabiqələrinin ilk mərhələsində Bakı şəhəri üzrə 3000 nəfərə yaxın şagird iştirak edib. Final mərhələsində paytaxt məktəbliləri komanda hesabında 1, 2 və 3-cü yerlərə layiq görülüb. Respublika Fən Olimpiadalarında bu tədris ilində Bakı şəhəri üzrə Təhsil İdarəsinin tabeliyindəki məktəblərdə təhsil alan şagirdlərdən 49 nəfəri qalib olub. Həmin şagirdlərdən 7-si qızıl, 13-ü gümüş, 29-u bürünc medal əldə edib. Bakı şəhəri üzrə Təhsil İdarəsi və İstey Liseyinin birgə təşkilatçılığı ilə keçirilmiş Lütfizadə adına məktəblər arası 2-ci məntiq olimpiadasında 59 şagird finalda 80%-lik həddi keçərək mükafatçılar sırasına düşüb. 842 şagirdi isə 50-80% arasında nəticə göstərərək olimpiadanın final turunda aktiv iştirakına görə sertifikata layiq görülüb. Sabahın alimləri 6-cı Respublika müsabiqəsində 299 nömrəli məktəb liseyin şagirdi Elgün Alışıv və 291 nömrəli ekologiya liseyinin şagirdi Elşan Nağızadə qalib olub. Amerika Birləşmiş Ştatlarında keçirilmiş Intel ICF Beynəlxalq Elm və Mühəndislik sərgisində 299 nömrəli məktəb liseyin şagirdi Elgün Alışıv, eşitmə qabiliyyəti zəif olan insanlar üçün vizual köməkçi adlı layihəsinə görə Qətərin Tədqiqatlar Fondunun xüsusi mükafatına layiq görülüb. Yeniyetmələrin 13-cü Beynəlxalq Elm Olimpiadasında 291 nömrəli ekologiya liseyinin şagirdi Turan Bayramlı Bürünc, 51-ci Beynəlxalq Kimya Olimpiadasında 160 nömrəli klassik gimnaziyanın 10-cu sinif şagirdi Nəriman Mirişov Gümüş, informatika üzrə Beynəlxalq Olimpiadada 27 nömrəli tam orta məktəbin 10-cu sinif şagirdi Rafael Saddatimov bürünc medala layiq görülüb. Ümumtəhsil müəssisələrinin şagirdləri arasında keçirilən və 30 minə yaxın şagirdin iştirak etdiyi ədəbiyyat bilicləri müsabiqəsində 5 nəfər 1-ci, 10 nəfər 2-ci, 15 nəfər 3-cü dərəcəli diploma, 21 nəfər tərifnaməyə layiq görülüb. Ümummilli lider Heydər Əliyevin anadan olmasının 94-cü il dönümü ilə əlaqədar təşkil edilmiş ən yaxşı təqdimat müsabiqəsinin respublika mərhələsində iştirak edən Bakı şəhər üzrə Təhsil İdarəsinin tabeliyindəki məktəblərdə təhsil alan şagirdlərdən 9 nəfəri 1-ci, 2-ci, 3-cü və həvəsləndirici yerlərə layiq görülüb. Bakı şəhəri üzrə Təhsil İdarəsi ötən tədris il ərzində 9 əsas fəaliyyət istiqaməti üzrə 25 yeni layihə həyata keçirib. Bakı şəhəri üzrə Təhsil İdarəsinin tabeliyindəki ümumtəhsil müəssisələrində beynəlxalq təhsil eksperti Ray Roberts ingilis dili müəllimlərinə, eləcə də təlimə dəstək mərkəzinin mentorlarına sinifin idarə olunması komponenti üzrə 6 həftəlik seminar və təlimlər keçirib. Həmçinin müxtəlif qurumlarla birgə əməkdaşlıq çərçivəsində ekoloji aylıqlar, yaşıl məktəb, məktəb bağları, uğur üçün tədris, əskərə məktub, məktəb icmaları, məktəb psixoloqlarının peşəkar inkişafı, ingilis dilində danışıq klublarının yaradılması, kitabxanaçılar klubu və digər layihələr uğurla həyata keçirilib. Heydər Əliyev versinin öyrənilməsi mövzusunda dərslərdə 22.453 11-ci sinif şagirdi iştirak edib.
Avropa Komissiyasının TAEX proqramı çərçivəsində formativ və summativ qiymətləndirmə mövzusunda 2 günlük seminar keçirilib. Eləcə də müəllimlər üçün fən kurikulumlarının tətbiqi üzrə maliyyə savadlığının artırılması istiqamətində layihələrin reallaşdırılması üzrə təlimlər, İKT üzrə kitabxana işinin təşkili mövzusunda təlimlər keçirilib. Bakı şəhər üzrə təhsil idarəsi nümayəndə heyətinin Niderland Krallığının Utrecht və Zvol şəhərlərində məktəb inspeksiyası mövzusunda təhsil səfəri təşkil edilib. Paytaxtın 60-ədək ümumtəhsil məktəbi şagirdlərinin iştirakı ilə oxu günü tədbiri keçirilib. Gəlin birgə oxuyaq şüarı altında təşkil olunan tədbirdə şagirdlər təqdimatlarla çıxış edib, ayrı-ayrı əsərlərin müzakirəsi aparılıb, pantomim tamaşa, kitabların insanın inkişafı baxımından əhəmiyyətini vurğulayan səhnəciklər və flashmob nümayiş etdirilib. 1 iyun uşaqların beynəlxalq müdafiəsi gününə həsr olunmuş bayram tədbiri keçirilib. Yer üzünün sevincidir uşaqlar adlı tədbirin keçirilməsində əsas məqsəd yaradıcılığın müxtəlif sahələrində xüsusi istedada malik olan uşaqları üzə çıxarmaq, onların bacarıqlarını inkişaf etdirmək, yaradıcı məktəbləri ictimaiyyətə tanıtmaq, onlarda vətənə məhəbbət, dostluq, birlik, milli mənəvi dəyərlərə hörmət hisslərini tərbiyə etməkdir. Paytaxt məktəbləri arasında Gənc İstedadlar Brain Ring Bilik Yarışı, Olimpiya Hərəkatı 2017 idman proqramı çərçivəsində müxtəlif idman növləri üzrə çempionat keçirilib. Multikulturalizm ili çərçivəsində paytaxtın ümumtəhsil müəssisələrində müsabiqələr, mühazirələr və dəyirmi masalar təşkil olunub. 4-cü İslam Həmrəyliyi oyunları ərəfəsində məktəblilərin iştirakı ilə rəsm sərgi müsabiqələri, məktəblilərin yürüşü, flashmob və konsert proqramları keçirilib. İslam Həmrəyliyi oyunlarında 4 paytaxt məktəblisi uğurla çıxış edərək 6 medal qazanıb. Paytaxtın idman məktəblərinin və yaradıcılıq mərkəzlərinin yetirmələri, müxtəlif idman növləri, texniki və bədii yaradıcılıq üzrə keçirilən respublika və beynəlxalq yarışlarda 246 qızıl, 208 gümüş, 302 bürünc olmaqla ümumilikdə 756 medal əldə edib. 2016-2017-ci tədris ili ərzində Bakı şəhər üzrə təhsil idarəsinin vətəndaşların qəbulu mərkəzində 50 mindən çox vətəndaşa xidmət göstərilib. Vətəndaşlar tərəfindən 9684 ərizə, müxtəlif qurumlardan 12101 məktub və 2845 elektron müraciət daxil olub. Hər həftə vətəndaşların səyyar qəbulu keçirilib. Paytaxtın təhsil həyatı ilə bağlı dolğun məlumatların kütləvi informasiya vasitələrində işıqlandırılması və media ilə əməkdaşlığın genişləndirilməsi məqsədi ilə səmərəli tədbirlər görülüb. Müəllimlər üçün sosial media seminarları keçirilib. Bakı şəhər üzrə təhsil idarəsində indiyədək 4 könüllülük proqramı həyata keçirilib. Proqramlara qatılan gənclərdən 12 nəfəri hazırda Bakı şəhər üzrə təhsil idarəsinin əməkdaşı kimi fəaliyyət göstərir. 2017-2018-ci dərs ili ümumtəhsildə keyfiyyət ili elan edilib. Tədrisin keyfiyyətinin yüksəldilməsi və məktəblilərin hər tərəfli inkişafı baxımından qarşıya qoyulmuş vəzifələrin uğurla yerinə yetirilməsi təhsil ictimaiyyətinin qarşısında duran əsas hədəflərdəndir.